Hörmətli mətbuat nümayəndələri, bu gün bura gəldiyiniz üçün hər birinizə minnətdarıq. Bura toplanmamızın səbəbi 9 fevral 2020-ci il Milli Məclis növbədən kənar seçki günü 41 sayılı Sumqayıt 1-ci seçki məntəqəsində baş verən seçki qanunsuzluqları qaydaları, qanun pozuntuları hallarıdır. Qeyd olunacaq, seçki qanunsuzluqları ilə bağlı aktlar tərtib olunmuş bu halların ispatı ilə bağlı video görüntülər var. Bununla bağlı 9 fevral 2020-ci il tarixdə keçirilmiş Azərbaycan Respublikasının Milli Məclisində növbədən kənar seçkilər 41 sayılı Sumqayıt 1-ci seçki dairəsində deputatlara qeydə alınmış namizədlər tərəfindən hazırlanmış həmin bəyanatı diqqətinizə çatdırmaq istəyirəm. 9 fevral 2020-ci il tarixdə keçirilmiş Azərbaycan Respublikasının Milli Məclisində növbədən kənar seçkilərdə 41 sayılı Sumqayıt 1-ci seçki dairəsində deputatlara qeydə alınmış namizədlər Əli İskəndərov, Könül Əliyeva, Emin Nəbiyev, Təhimli Murad, Xəlilov Vüqar, Səlimxanlı Dəyanət, Süleymanlı Sərvər, Bəhruz Mehdiyev, Abbasadə Elnur, Bədalov Kamil, Vasif İsmail tərəfindən bəyanat. Biz aşağıda imza edən deputatları qeydə alınmış namizədlər hesab edirik ki, 9 fevral 2020-ci tarixdə keçirilmiş Azərbaycan Respublikası Milli Məclisinin növbədən kənar seçkiləri zamanı bizim Azərbaycan Respublikası Konstitusiyasının 56-cı maddəsinin 1-ci bəndinə, İnsan Haqları Bəyanatının 21-ci maddəsinin 1-ci bəndinə və Avropa İnsan Hüquqları Əsas Azadlıqları haqqında Konvensiyanın 1-ci protokolunun 3-cü maddəsinə təsbit edilmiş hüquqlarımız pozulmuşdur. Həmçinin seçki prosesi zamanı Azərbaycan Konstitusiyasının 89-cu maddəsinin 1-ci bəndində pozulmuşdur. Bununla da biz 9 fevral 2020-ci tarixdə keçirilmiş Azərbaycan Respublikasının Milli Məclisinin növbədən kənar seçkilər zamanı tərəfimizdən səlahiyyətli nümayəndə vəkil edilmiş şəxs və müşahidəçilərimizin seçki komissiyaları tərəfindən seçkilərin keçirilməsi və səslərinin nəticələrinin müəyyənləşməsi zamanı qeydə alındığı yüzlərlə akt və video görüntülər, bura karusel, bültenlərin topa sayda atılması, müşahidəçilərin lazım şərait yaradılmaması, seçki prosesi zamanı onlara təzyiq olunması, bültenlər çatışmamazlığı, əvvəldən qeyd olunmuş hazır bültenlər kimi onlarla fark seçki məcəlləsində ciddi pozuntular olmasını sübut edir. Keçirilmiş seçkinin rəsmi nəticələrini tanımadığımızı bəyan edir. 41 sayılı Sumqayıt seçki dairəsi üzrə səs vermənin nəticələrinin etibarsız hesab edilməsi və təkrar seçkilərin keçirilməsini tələb edirik. Və bununla da bağlı təqdim etdiyimiz bəyanatı Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevə təqdim edəcəyik və xahiş edirik ki, Cənab Prezident də bu faktları araşdırılmasında nəzarətə götürürsün və həmçinin həmin bəyanatın bir nüsxəsi də Mərkəz Seçki Komissiyasının sədri Məzhar Pənafada təqdim edəcəyik. Əksər məntəqələrdə seçki bültenləri saylarkən o bültenlərdə səsin kimə verildiyi müşahidəçilərə açıqca göstərilmədi. Yəni, müşahidəçilər onu konkret, aydın bir şəkildə müəyyənləşdirə bilmir ki, bu səslər kimə verilir? O dalbadal bunu sayır və bəzən hətta saymasını belə sayanda o hesab bir günə uyğun gəlməmişdi. Ona görə də biz düşünürük ki, bu seçki şəffaflığa uyğun keçirilmədi, seçki məcəlləsinin tələbləri pozuldu və bu pozuldu o dərəcədədir ki, birbaşa seçkin nəticələrinə təsir göstərir. Ona görə də biz biraz əvvəl yoldaşımızın qeyd etmiş olduğu müraciəti və bəyanatı hazırladıq. Ümid edirik ki, biz bu inamla girmişdik bu seçkiyə. Ölkəmizin həqiqətən dövlət quruculuğunda onun ən vacib orqanlarından biri olan Milli Məclisin formalaşmasında biz həqiqətən faydalı olacağımız məqsədi ilə inanaraq bu işə girmişdik. Əsas mənim şəxsən bir namizəd kimi müşahidə etdiyim pozuntu seçkilərin şəffaf keçirilməsi ilə bağlı olan pozuntuydu. Belə ki, demək olar ki, 41 sayılı Sumqayıt 1-ci seçki dairəsindəki bütün məntəqələrin hamısında müşahidəçilərə öz müşahidəçilik vəzifəsinin yerinə yetirilməsinə imkan verilməməsi qabaqçadan düşünülmüş və sistemli şəkildə bir plan əsasında həyata keçirildi. Və mən bununla bağlı bir faktı demək istəyirəm ki, ta ki 12-ci mikrorayonda 21 sayılı məktəbdə olan 6 və 7 sayılı seçki məntəqələrində mən baxdım ki, uzun bir koridordur və müşahidəçilər bu koridorların ən uç nöqtələrində yerləşdirilir. Orta isə tamamilə boşdur. Mən burada müşahidəçinin bunu fiziki cəhətdən müşahidə eləməsinin qeyri-mümkün olduğunu, hətta gələn insanların sifətindən belə tanıması mümkün olmadığını bildirdim. Və orada çox böyük bir skandal çıxarıldı və bildirməni əsas da dedikləri argument buydu ki,
seçki dairəsinin sədri tərəfindən bu tərtibat müəyyənləşdirilib, biz bunu dəyişdirə bilmərik. Bizim ittihamımız, iddiamız təmin olunmasa, şikayətimizə baxılmasa, yəni ülkənin məhkəmə organlarına müraciət edəcəyik. Ən sonda yəni hüquq əsasının təmin olunması üçün Avropa Məhkəməsinə qədər gedəcəyik. Seçki günü vəziyyət necə idi? MSK-ya şikayətlər verirdinizmi? Operativ baxılırdımı? Baxılırdısa da bərpa edilirdimi qanun pozuntuları? Biz bizim müşahidəçilər tərəfindən MSK qaynar xəttinə bir neçə zəng olundu. Uğurlu zəng. Çünki bizim onlarla etdiyimiz zəngə MSK cavab verə bilmirdi. Ümumiyyətlə operativ davranmağa çalışırdılar, amma bunun heç bir faydası yox idi. Çünki həqiqətən bir yavrçılıq idi. Səhərdən başladı. Və gecə saat 3-4-ə qədər davam etdi. Bütün metodları sırayla sınadılar. Əvvəlcə toplu gəldilər, sonra xüsusi maşınlarda, hələ indi bir Prado maşından danışırdı, amma bir də bir mikroavtobus, Ford Transit idi, onunla da insanları daşıyırdılar. Buradakı insanlar bir şeyi nəzər almadılar ki, biz buranın insanıyıq. Yəni, buradakı insanlar bizi tanıyırlar, bilirlər və ona görə də bizə hər cür məlumatı çatdırırdılar. Bunu yəqin ki, bunlar nəzərə ala bilməmişdilər. Amma seçki günü əvvəlki günlər kimi çox gərgin idi. Məsələ də bununla bitmədi. Demək, toplu bültenlər, yəni ümumiyyətlə bir məntəqəyə nə qədər bülten sayı gəldiyi əvvəl elan olunmalıdır axı. Elə olurdu ki, elan edirdilər. Axırda hər şeyi sayanda məlum olur ki, 30 dənə, 40 dənə, 50 dənə əlavə bülten var. Üzrünə bunlar hardan gəldi çıxdı bu məntəqə? Axı sən başda demiş ki, mənim əlimdə falan qədər bülten var. Axırda səs verilənləri, məhv elədiklərini, etibarsız sayılanları hamısı üstə toplayırsan, baxırsan ki, sənin əlində bülten artıqdır. Demək ki, bunu kənardan soxublar. Həqiqətən də kənardan insanlara hazır bültenlərin verilib, boş bültenlərin geri alınması hadisəsi də olmuşdu, görmüşdü. Biz bir neçə dəfə, demək, 10 başının və ya 100 başının artıq nə idisə, çöldən çıxanların telefonuna niyə baxsın ki, demək ki, burada şəkilini çəkib gətirib. Həqiqətən də buna görə də, amma bunların bəziləri bu prosesə getmədilər. Bəziləri telefona şəkil çəkirdilər, amma ondan sonra onun yanına ikinci bir işarəni qoymaqla bülteni körlüyürdülər. Ona görə də bizdə elə məntəqə oldu ki, orada verilmiş səslərin 10%-i körlanmış bültendir. Yəni, bu dərəcədə baykotla da qarşılaşdılar. Amma bu dairədəki ən böyük problem o oldu ki, buradakı insanları, xüsusilə tibb işçilərini və təhsil işçilərini qorxutdular. Onlardan nömrə tələb edirdilər. Kim ki, seçki, deyirdilər ki, ya seçkiyə getmirsən, ya da ki, seçkiyə gedirsənsə, bizə orada nömrə gətirirsən. Biz bu nömrəni əvvəlcə başa düşə bilmədik, amma saat 12-yə 1-ə doğru bizim etirazlarımızdan sonra bu nömrə məsələsini yığışdırdılar. Demək, ən böyük problemlərin birisi də protokolları yazmaqdan imtina edirdilər. Bir neçə məntəqə sədri məntəqədən qaçdı. Bunlardan ikisi polis müşahidində qaçdı, biri tualetdən qaçdı. Bunlar təcili sürətdə DSK-ya qaçdılar. Çünki Dairə Seçki Komissiyasının və Mərkəz Seçki Komissiyasının Sumqayıt üçün verdiyi rəqəmlərin heç birisi həqiqətə uyğun deyildi. Və buna görə də protokol, yekun protokolları yazmaqdan çox yerdə imtina etdilər. Yekun protokolları yazdıqları yerdə də protokolların ağlamasını, yəni karbonlaşdırılmışını yazmaqdan imtina etdilər. Bu çox böyük bir şeydir. Yəni buna çox ciddi şəkildə müqavimət göstərirdilər. Karbonlaşmış protokolu yazmaq istəmirdilər. Və bütün gecə səhərə qədər də bu səs verənlərin jurnalı üzərində düzəliş aparıldığı üçün bunu artıq seçki günün ertəsi günü səhər edirdilər. Jurnallarda düzəliş apardıqları üçün, protokollarda düzəliş aparıldığı üçün, sayıları bir-birinə uyğunlaşdırdıqları üçün bunlar yekun protokolları məntəqə seçki komissiyalarının qabağındakı lövhəyə vura bilmədilər. Biz onların hamısını sənədləşdirdik, onları da biz MSK-ya təqdim etmişik. Yəni biz ertəsi gün, yəni 10 fevral gündüz saat 3-4 arasında bütün məntəqələri gəzdik. Sadəcə 2 məntəqədə yekun protokol məntəqə seçki komissiyasının qabağına vurulmuşdu. Bu da çox ciddi seçki pozuntusudur. Bunun altı yatan səbəb o idi ki, bütün rəqəmlər uyğunlaşdırılıb bir-birinə uyğun hala gətirilməli idi. Və səs şişirtmə hadisəsi oldu, səs azaldılma hadisəsi oldu. Yenidən sayarkən bəlli oldu ki, 28 bülten başqa namizədlər oğurlanıb o topağın içərisində salınıb. Yəni, başa düşürsünüz, bu insanların gözünün qabağında eləyirlər bunu. Yaxşı, biz bunları gördük. Bizim vicdanımız nə şəkildə bunu qəbul edə bilər? Baxın, buradakı digər namizədlərdən hər hansı birisi bu seçkini utsaydı, hətta kiçik fərqlə də utsaydı, biz bunu tanıyacaqdıq. Amma bu xanımın bu qədər ictimai icra strukturuna, resursuna baxmayaraq, bu şəkildə biabırçı bir şəkildə
en düşük sesle, en düşük seçici faallığıyla seçtirilmeye çalışılmasını bizim Sumqayıtlar olarak vicdanımız kabul etmir. Buradaki insanların da vicdanı kabul etmir. İnsanlar donguldanırlar, insanlar öz aralarında danışırlar, öz gazeplerini ifade edirlər. Biz çünkü bunları her gün temaslayıp, yani bunu bizim vicdanımız kabul etmir. Niye bu hanıma karşı böyle bir agresiya var? Bence bunu Hicrat Hanım Hüseynova özü daha yaxşı bilir. Bəli, daha yaxşı bilir. Biz bunun hakkında artık əlavə şərhə ihtiyaç duymuruz.